Azərbaycan Savad Federasiyası 2025-ci ilin yekunu ilə bağlı tədbir keçirdi. Fransa-Azərbaycan Universitetində reallaşan tədbirdə federasiya rəsmiləri, məşqçilər, idmançılar, hakimlər və media nümayəndələri iştirak etdilər. Tədbirdə çıxış edən Azərbaycan Savad Federasiyasının prezidenti Rafiq Əliyev 2025-ci ilin yekunları ilə bağlı geniş məlumat verdi və gələcək hədəflərdən danışdı. Daha sonra federasiyanın vitse-prezidenti Vazih Əsgərov, hakimlər kollegiyasının sədri Hikmət Xəlilov və baş katib Həsən Əliyev də çıxış edərək 2025-ci il ərzində görülən işlər, təşkilati fəaliyyət və perspektiv planlar barədə məlumat verdi. Milli komandanın baş məşqçisi Talih Nağzadə, idmançıların hazırlıq prosesi, beynəlxalq yarışlarda əldə edilən nəticələr və komandanın gələcək planları haqqında danışdı. 2026-cı ildə Bakıda böyük tədbirlər keçiriləcək. O cümlədən Savad üzrə də böyük tədbirlər keçiriləcək. Gənclər və İdman Nazirliyinin təqvim planına uyğun olaraq Savad Federasiyasının 2026-cı ildə çox böyük bir yarışları var. Dünya Avropa çempionatları var. İdmançılarımızın təlim məşq toplantısı bizdə hər an davam edir. Bildiyiniz kimi bir ay öncə biz 2026-cı il üçün milli yığma komandanın seçimi məqsədilə milli çempionat keçirildi. Həmin çempionatda birinci, ikinci, üçüncü yer tutan idmançılar milli yığma komandaya daxil olaraq təlim məşq toplantılarına artıq start verilib. Qarşıda bizi Macarıstanın Budapeşt şəhərində Open Budapeşt turniri gözləyir və bizim qarşıda Avropa dünya çempionatlarımız keçiriləcək. Bizim üçün 2025-ci il çox uğurlu və düşərli oldu və xüsusən də son 7 il fəaliyyət göstərdiyimiz bir dövrdə ilk dəfə olaraq idmançımız qızıl medal qazandı və eyni zamanda bir çox uğurlarımız oldu. Biz 2025-ci ilin nəticələri olaraq 2006-cı ilə qədər də artıq istər hakimlərimizin, istər məşqçilərimizin və idmançılarımızın daha da mötəbər dünya tədbirlərində iştirak etmələrinə və eyni zamanda da daha uğurlu yer götürülmələrinə çalışırıq. 2025-ci ildə Azərbaycan Savad Federasiyasının beynəlxalq yarışlarda aldığı ümumi nəticə 8 qızıl, 4 gümüş, 17 bürünc medal olmuşdur. Biz Macarıstanda, Bolqarıstanda, Özbəkistanda, Avstriyada, yenə də Bolqarıstanda keçirilən müxtəlif Avropa və dünya miqyaslı yarışlarda iştirak edib, qalib ölkənin idmançıları olaraq orada da qalib gələrək bütün dünyaya öz sözümüzü demişdik. Sonda il ərzində beynəlxalq yarışlarda uğur qazanmış idmançılar, məşqçilər, eləcə də federasiya fəaliyyətində fəallıq göstərmiş hakimlər və digər üzvlər diplom və təşəkkürnamələrlə təltif olundular.